Prezident İlham Əliyev yerli və xarici media nümayəndələri üçün mətbuat konferansı keçirdi. 44 günlük vətən müharibəsi dövründə 30-a yaxın kütləvi informasiya vasitəsinə müsahibə verən Müzəffər Ali Başkomandan bu dəfə də müxtəlif qəbildən olan suallara aydınlıq gətirdi. Həqiqət bütün dillərdə eyni məna yükünə malik olsa da, dünya ilə onun lisanında danışmaq prezidentin timsalında Azərbaycana üstünlüyü qazandırdı. İspanyalı jurnalistin mətbuat konferansındakı etirafı bunu bir daha təsdiq etdi. La Vanguardia qəzetinin Barcelona'dan olan qəzetə müxbiri ilk olaraq cənab üzrün sizə təşəkkür edirəm ki, bugün bizə şərait yaradıldı ki, biz ötən ilin dekabr ayında Ağdam'da olduq və burada da xüsusilə sizin dil qabiliyyətinizi qeyd etmək istərdim. Bizdə İspanyada siyasətçilər bunu edə bilmir. Prezidentin 4 saat ərzində 4 dildə suallar cavablandırması Londondan gəlmiş jurnalistin də diqqətindən yayınmadı. Mr. President, thank you so much for inviting us and talking to us. Burada dəvət etdiyinizə görə sizə təşəkkür edirik. Düşünürəm ki, siz artıq dünya rekoruna imza atmışsınız. Mətbuat konferansının uzunluğuna görə mən 25 ildir jurnalistikayla məşğuluram, ancaq hər hansı bir prezidentin 4 dildə bu cür mətbuat konferansının aparmasını şahid olmamışdıram. Bölgədə terrorçu qrupların döyüşməsi ilə bağlı sual verən İranlı jurnalist isə fakt qarşısında tərk silah oldu. Bir məsələyə aydınlıq gətirmək istəyirəm. Siz terrorçular qrupları haqqında danışdınız. Hansı məlumatlara istinad edirsiniz və hansı ölkədən alınmış məlumatlardan söhbət gedir? Cənab izin, müxtəlif xəbər agentlikləri, region ölkələrindən olan xəbər agentlikləri var idi. İcazənizlə o ölkələri sadalamayım mən. Sizin sualınız bir növ belə ittiham formasındadır. Yəni, hər hansı bir məlumat haqqında danışanda mənbə kimi mənbə qeyd edilməlidir. Və siz deyirsinizsə, elə bir məlumatlar yayıldı, onun mənbəsini xahiş elə qeyd edin. Sizcə, yəni, ümumiyyətlə, regionda terrorçu qrupların fəaliyyətini necə qarşısı alınmalıdır? Hansı regiondan danışırsınız siz? Siz mənə dəqiq məlumat verə bilmirsiniz. Bilirsiniz, kimisə ittiham etmək asandır. Siz onu sual formasında verə bilərsiniz. Ancaq dediyinizin arxasında durmalısınız. Yəni, xəbər deyirsiniz. Hansı mənbələrə istinad edirsiniz? Və o elə sual verilsə idi, mən daha aydın cavab verə bilərdim. Sualı ilə bağlı konkret dəlil gətirə bilməyən jurnalistin cavabı belə oldu. Üzr istəyirəm. Mənim sualım ola bilər, siz tərəfindən səhv başa düşüldü. Mən burada Azərbaycan tərəfində güya döyüşən terrorçulardan söhbət getmir. Mən deyirdim, regionda mövcud olan digər terrorçu qruplar, məsələn, IŞİD-dən söhbət gedir. Mən demək istəmirdim ki, onlar Azərbaycan tərəfində döyüşüblər. Təşəkkür edirəm bu aydınlıq gətirdiyinizə görə. Sağ olun. Prezidentin mətbuat konferansı eyni anda onlarla şahmatçı ilə seans keçirən qrasmeysterin gedişlərinə bənzədi. Görüşdə qazanan isə iti zəka oldu.